şəhərin səs-küyü və bu səs-küyə başqa bir rəng qatan polis sirenləri. Göy qırmızı rəngli sarışan ışıqlar və uzun avazlı səs siqnalları. Bu siqnalı siren səsini eşidəndə istər-istəməz insan həyəcanlanır. Fikirləşirsən ki, görəsən harda nə baş verir. Kanalımızın qaynar xəttinə gələn görüntülərdə polis də var, siren də var. Amma bu sirenlər hansısa şübhəlini ya da cinayətkarın arxasıca gedərkən qoşulmayıb. Bəlkə də qoşulub. Bəlkə də polislərimiz artıq şübhəli şəxsləri qızılgül dəstələri ilə qarşılayırlar. Həmin görüntüləri sizlərə təqdim edirik. Dəyərli izləyicilərimiz, şərhlərə öz fikirlərinizi bildirin. Yazın görək, sürücülərdən yol istəyən bu polislər əllərində gül hara tələsir.